Hamınızı salamlayıram. Artıq 20-ci Zarafat Zarafata verilişində sizi görməyimizə çox şadıq və bu yubileyi biz Ədalət Müəllimin komandası ilə qarşılaşmışıq, biraz həyəcanlıyam. Amma heç nə olmaz. Ədalət Müəllim, nətədir verilişimiz? Komanda deyirəm, ey sənə. İndi görəcək. Komanda, indi görərsiniz kimlər gəlirsin, qabağınıza çıxacaq. Əjdahalarla üzrə gəlmiş. Respublikada ən... belə belə de hazır cavab və savadlı uşaqlar. Şo, başlayaq görək. Bizdə başqası ola bilməz. Və Mario soundtrack ilə biz başlayırıq. Başlayaq. Rus dilində pilləkənə nə deyirlər? Nə deyirlər? Dırmaşanka. Şo, sağ olun. Getdim. Ədalət Şirov kinoteatra gedib biletinə uyğun olan yeri tapanda nə olur? Nə olur ki? Ədalət öz yerini tapır. Belə də. Buyurun. Ədalət həmişə öz yerini tapır. Rus fotoqraf Asiyaya gedəndə ən çox nə çəkib? Nə çəkib? Asiya çəkib. Rus dilində itə nə deyirlər? Yox, yox, indi mən eləməliyəm. Transformers niyə taksavatlığa başlayıb? Niyə? Özü öz ayaqları üstündə durmaq istəyir. Şütkanı yandırdım. Aha, buyurun. Rus dilində itə nə deyirlər? Sabaka. Yox. Nə deyirlər? Səbakə. Sabakə. Veganlar muhaq... Yox, indi mən yenə... Bir Azərbaycanlı Türkiyəyə istirahətə gedəndə özü ilə nə götürməyi unutmur? Nəyi? Şortunu. Ola bilər. Azərbaycan... Yox, yox, mən geyirəm. Mən güldüm özüm üçün. Azərbaycan dilində mazakistə nə deyirlər? Nə deyirlər? Məzahist. Məşuqəsi ilə vaxt keçirdiyi üçün evə gec gələn adama arvadı haradaydın soruşanda adam nə cavab verir? Nə cavab verir? Canımla əlləşirdim. Yalnız yaşlılar üçün hazırlanan kofeyə nə deyirlər? Nə deyirlər? Qoca qəhvə. Yaponiyada atasına oxşayan uşağa nə deyirlər? Nə deyirlər? Maşallah, uşaq Tokyo atasına oxşuyur. Ən şorgöz silah hansıdır? Hansıdır? Bazuka. Pis deyil. Azərbaycanlı qərarsız rejissor kimdir? Qərarsız rejissor? Kimdir? Aqil Quliyev. Güldü. Məncə nə qədər genç dönür? Güldü axı. Mənim şutkama güldü. Ən sırtıq gül. Hansıdır? May gülü. Nə tər məsləhət? Ağzından nisbətən qatı maya şəklində ifraz olunan şeyə fransızlar nə deyirlər? Nə? Bəlğan. Durum. Homoseksual. Səhədim verəmək yəni. Homoseksual. Hamilə qalmaq istəyəndə nə olur? Bu nə sual olur? Nə olur? İçində qalır. Zarafata uyğun da içimdə güldüm. Bak, yaxşı. Kenyada uşaqlar necə zarafat edirlər? Kenyada uşaqlar necə zarafat edirlər? Necə? Ac qarına. Bunu kim yazır? Jistoka. Jistoka. Reallıqdır. Tuk-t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 uk
üzbəyəvə necə baxır? Necə? Aşağıdan yuxarı. Reallıqdır. Reallıqdır. Həm boy məsələsindən, həm də ki, göz qabağında.
Amerika'da yaşayan Azerbaycanlı şair kimdi? Kimdi? Action USA. Yenisey. Şey vereceksen ku ku. Ha ucu gitti de. Gitti. Vegetarianlar Kurban Bayramı'nda neyin illər? Neyin illər? Göğerti kesip 5 aileye paylayırlar. Murad Arif yeni sezona necə hazırlaşır? Necə? Necə? Maşın çıxalını dəyişir. 90-60-90 nədir? Nədir? Qaradağ postunda mənim sürətim. Murad Arif ABŞ'da yaşasaydı nə veriliş çəkərdi? Nə veriliş? Fake taksi. Ayaq yoluna gedən fəali ilə prarabın fərqi nədir? Ölçü. Ha, mən gülmək olar qıstası belə. Yox, yox, rahat deyil. Ha, belə olar. Ha, belə olar da, okey. Nədir? Ha, tamam. Biri ayaq yoluna girəndə əlin yiyir, biri çıxanda. Yəni ki də fəələ girəndə yiyir, zəhət bunu yəni fəhirləndə. Cin tropik ölkədə yaşasaydı hansı mahnını oxuyardı? Hansını? Bambuk kimi bulutlar. Bulutlar. Bambuk kimi bulutlar. Bunu kim yazıb? Sağa və ya sola dönəndə maşın hansı təkəri fırlanmır? Hansı təkəri? Zapaska. Yaxşıdır. Çeçenistanda məşhur olan Azərbaycan mahnısı hansıdır? Çeçen günlərimi qaytara. Çox üzüldüm, özüm gedirəm. Zarafatçı, da oradan. Barcelona futbolçuları toyda hansı mahnıya oynayırlar? Hansı mahnıya? Olmuşuq Messi xumar, yenə gözlərimiz axır. Yenə gözlərimiz axır, yenə gözlərimiz axır. Aya gedə bilməyən Azərbaycanlı kosmonaut neynir? Toya gedir. Nə bilim, neynir? Pul göndərir. Toyuqlar arasında keçirilən mahnı müsabiqəsi necə adlanır? Necə adlanır? Pətərəksizsiniz! Məşhur Interstellar filminin rejissoruna ikinci hissəni çəkməyi hansı formada xahiş ediblər? Hansı formada? Christopher, nə olar çəkdə bunu? Mətbəxtdə istifadə olunan reper kimdir? Kimdir? Toaster. Güldü axı, gülmədi. Yox, yox. Hə, başqa şeydir, yaxşı. Məni onlar əsəbləşdirir, valla sizlə mənə bir problem yox. Yaxşı, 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 yaxşı. İtkili adamlar məhkəməyə çıxanda nə edir? Nə edir? Qusma haqqından imtina istifadə edir. Zibir elədim sənə. İmtina edir. Mən qusmayacağım. Qusma haqqından imtina edir. İstifadə edir. Xoruzlar sosial şəbəkələrdə sevmədikləri adamlar nə edirlər? Nə edirlər? Banlayırlar. Ya sayılmır belə gülmək. Sayılır, sayılır. Mən deyirəm, yoxsa sən deyirsən? Hə, sən deyirsən. Mən deyirəm, hə. Balenciaga Bakı ləhcəsində necə belə deyilir? Başım, Bakılılar Balenciaga-ya nə deyirlər, belə deyək. Nə deyirlər? Balenciaga. Gərək sənə deyərdim. Koronavirus dönəmində ən çox tələb olunan şair kim idi? Kim? Vaksin Yenisey. Bayaq dedim, Action USA heç kim gülmədi, mən də gülmürəm. Yaxşı deyirsən. Bax, gör, Murad müəllim. De. Deyək ki, qaqaların danışığındakı cümlələri çıxartsaq nə olar? Nə olar? Yaxşısan. Hegemon şahmatçı yarışda neynir? Neynir? At oynadır. Bravo! Güldür də. Bu sözü heç mən özüm deyəmirəm, amma çalışaram. Ən çox antiperspirantdan. Antiperspirantdan. Bəli, siz deyə bilirsiniz. İstifadə edən məşhur kimdir?
Kimdi? Qorxmaz Əlili. Dünyanın ən səmiyyətsiz yalanı. Hansıdır? O da salam deyir. 1985-ci ilin fevralın 18-ci birinci gün, gecə saat 22:15-də Qubanın Alpan kəndi yaxınlığında yerləşən Əski Çuxur adlanan yerdə nə hadisəsi baş vermişdi? Nə hadisəsi? Mən nə bilim. Babat. Cin, Ceyhun Zeynalov. Karantin zamanı evdən çıxanda 8103-ə hansı icazə kodunu göndərib? Hansı? Papa, mama, icazə ver mənə. İcazə. Sabir Təbiçov mahnını eşitdim. Hə, eşitdim. Hə, yaxşı. Hə, gülməlidir. Hə, gülməlidir. Qış vaxtı xeyirxah çinlilər nə edirlər? Nə edirlər? Peçin odun qoyurlar. Murad Dadaşov, Murad Arifin və Kamaz şoförlərinin oxşar cəhəti nədir? Nədir? Üçünün də çörəyi maşından çıxır. Gözəl, gözəl. Tez-tez bəd xəbər deyən adama türk dostu nə deyib? Nə deyib? Hə, bəsdir, kötü-kötü danışma. Ha, biraz. Lift gəldi. Şəkidə Novruz konsertində səhnəyə çıxan cini şəkili Həci dayı görəndə nə dedi? Nə dedi? Bismillahirrahmanirrahim. Auzubillahi şeytanirracim. Əmisi oğlu ilə evlənən qızdan toy gecəsi necə keçdi? Soruşanda nə cavab verib? Nə cavab verib? Vallahi adamın enerjisi elə özünü gəlir. Tənbəl piyanist nəyinir? Nəyinir? Əlini ağdan qaraya vırmır. Bak. Yaxşı idi. Göstərib verməyənlər kimlərdir? Kimlər? Maraş dondurması satanlar. Bir şizofrenə hansı təsəllini vermək olmaq? Olmaz? Da. Hansın? Burad tək döyürsə. Azad Şabanov pis oxuyur, yoxsa Ədalət Şükürov? Bilmirəm. Ədalət Şükürov oynayanda toya getməlidir. Karantin vaxtı bütün iş yerləri niyə çirkli olub? Niyə? Çünki xadimələr evdən işləyiblər. Qoğal nağlındakı nənə və baba nədən əziyyət çəkirdilər? Nədən? Şizofreniyadan. Pravilno. Ta-ta, это смешно. Məşhur rəssamı bacısı oğlu necə çağırır? Necə? Salvador dayı. Salvador Dali də, yəni Salvador dayı. Gülməli deyil. Yox, gülməli deyil. Mən gülərdim. Mən özdə belə bərkdən ha-ha-ha elə bir şey. Ədalət Şükürov həyətindəki qoca çınarı niyə kəsib? Kəsmək olar. Niyə? Çünki çox şey bilirdi. ASTV-də xəbər aparan məşhur yazıcı kimdir? Kimdir? Viktor Hugo. Yad planetlilər yer planetinə gələndə Ədalət Şükürovu görüb nə deyiblər? Dünya sənindir. Yox. Dünya mənimdir. Yox. Dünya bizimdir. Yox. Və yaxşı nə deyiblər? Ədalətin bu mu dünya? Yad planetli ilə ayrılan qız bəhanə olaraq nə deyir? Nə deyir? Biz ayrı-ayrı dünyaların adamlarıyıq. Belə deyib də. Bəhə pişdirməyib. Karantin vaxtı fitness zalına gedə bilməyən adam hansı mahnını oxuyur? Nə oxuyur? Bağlıdır məşqin qapısı üzmüzə. Axtarır məni məllim. Bax, deyirdim ki, eləməyim bu zarafatı. Dirəşdiniz ki, elə. Qəşəkdir, bax, qəşəkdir. Sən saç tola, sən elə. Qəşəkdir, bax. Ma zarafat öyrədir. Ansambl konsertdə niyə pis çıxış edib? Niyə? Qarmanal da problemləri var idi. Qəşəkdir. Sovet dönəmi kimlərə şəhərin göbəyində ev versələr də, amma götürmürdülər. Kimlər? Hamının atasına. Ha?
Hamın atasına. Ha düzdür, bizde de vardı söhbet. Təsdiqlər de sağ olsun. Bizde deyir düzdür, bizde de olur. Bizde vardı o söhbet. Fuad. Bəli, Murad. Hacı Nuranın kimdən şəkli yoxdur? Kimdən? Biraz fikirləş. Sənlə. Ay, mən nə bilim kimdən, hamıyla şəkli çəkdirir yani. Durum, hey, durmuram. Benim de, mən... Dava etmək istəməyən Marvel qəhrəmanı kimdir? Kimdir? Ayrım məni. Belə. Murad Arif, yatmağa gedəndə niyə açıqı taxır? Niyə? Yuxulu keyfiyyətli görsün deyə. Xaricdən qoz sifariş edən şəxs kargo şirkətinə zəng edib nə deyib? Nə deyib? Kargo, məndə qoz var. Qarqa, məndə qoz var. Dedim bə, məndə... Məndən zarab, belə zarab edirəmiz. Fuad İskəndərov, çox pis əsəbləşərkən, Valeriyanı götürüb açanda gözünün qarşısında nə gəlir? Nə gəlir? Pambıq. Gözəl. İlkçi Amerikalılar, qaradərli insanlarla davada əsəbləşəndə nə deyirlər? Nə deyirlər? Anya bilyak. Ay bilyak. Pişiyin əli hətta çatmayanda nə deyir? Nə deyir? Miau. Gözəl. Deməli, İtaliyada opera ifadçısı sürətlə maşın sürəndə dostuna nə deyir? Nə deyir? Ruçano, Pavarotti, yavaş ol. Yalnız, yaxşı oğlanlar üçün olan kofeyə nə deyilir? Nə deyilir? Kişi qəhvəsi. İlanların ən çox şikayət etdiyi şey? Nə? Bizimki yaşayış deyir, Allah qıb, tüm günü sürünürük. Alim Qasımov cin ilə niyə duet oxumur? Niyə? Çünki haramdır. Körpünü keçənə kimi ayıya nə demək lazımdır? Nə demək lazımdır? Hoş, haşol, get burdan. Röya cin ilə niyə duet oxuyub? Niyə? Çünki haramdır. Onlar cin özü gəlsin, otursunlar. Endişə. Heç kimi sevməyən adama nə deyirlər? Nə deyirlər? Monoseksual. Gülmək istəyirdim, prosto. Onda belə eləyək. Fuck you. Sərdən dinəm də bunu. Duracell... Baxma. Duracell şirkəti necə pul qazanır? Necə? Daşdan pul çıxarır. Teröristin başı ağrıyanda nə olur? Nə olur? Baş ağrı dərman atır. Çində necə insan yoxdur? Çində nə? Necə insan yoxdur? Necə? Əvəz olunmaz. Meyxanaçıların məktəbdə ən sevdiyi şey nədir? Nə? Ev tapşırığı. Zafillərin ən çox sevdiyi meyvə hansıdır? Hansı? Keçiməməsi. Ay, yazmı yüz normal ne yedi? Eli yapraya girer. Yapraya girer. Sö. Sö. Daha sö. Ve böyleliyle yübiley verilişi bitti ve bizim Zarafat Zarafat'a komandası uduzdu. Ve... İsteyirdim de sana. Öyle uşaqlar var ki başka cür de olabilmezdi. Au, yeşizlarım. Bravo. Əziz tamaşaçılar, əgər siz də bizi ilə bir yerdə oynamaq istəyirsinizsə, Zarafat Zarafata layihəsində iştirak eləmək istəyirsinizsə, kommentlərdə ən gülməli Zarafata, belə ən çox like yığılan Zarafatın sahibi öz komandasını yığsın, gəlsin bizi ilə qarşılaşsın, amma udmasın bizi bu dəfə kimi. Sağ olun, bağrıma basıram, 21-də görüşərik.